Həqqə surəsi Məkkədə nazil olmuşdur. 52 ayədə Bağışlayan və mehriban Allahın adıyla Haqq olan qiyamət Nədir qiyamət? Nə bilirsən ki, nədir qiyamət? Səmud da, Ad da, ürəkləri dəhşətə salan o qiyaməti yalan saymışdılar. Səmud qövmü hədsiz dərəcədə dəhşətli, tükürpədici səslə həlak edildi. Ad qövmü isə uğultulu, çox soyuq və şiddətli bir küləklə tarmar oldu. Allah o küləyi 7 gecə, 8 gün ardı arası kəsilmədən onların üstünə əsdirdi. Belə ki, əgər yanlarında olsaydın, sən onları orada yıxılıb ölmüş görərdin. Onlar sanki içi bomboş xurma kötükləri idilər. İndi sən onlardan heç bir əsər, əlamət görə bilərsənmi? Firon da, ondan əvvəlkilər də, alt-üst olmuş mötəfikə əhli, Lut qövmü də günah törətmişdilər. Onlar Rəbbinin peyğəmbərinə asi olmuş, o da onları şiddətli yetdikcə artan bir əzabla yaxalamışdı. Həqiqətən, hər tərəfi su bastığı zaman, Nuhun tufanı qopduqda sizi gəmiyə biz daşıdıq. Ona görə ki, bunu möminlərə nicat verib, kafirləri məhv etməyimizi sizə bir ibrət dərsi edək və dərk edən, öyüd nəsihəti can dildən dinləyən qulaq bunu eşidib yadda saxlasın. Sur bircə dəfə üfürüləcəyi, Yer və dağlar qaldırılıb bircə dəfə bir-birinə çırpılacağı, əzilib toza dönəcəyi zaman, məhz o gün vaqe olacağına heç bir şübhə olmayan qiyamət qopacaqdır və göy süs düşüb parçalanacaqdır. Mələklər də onun göyün ətrafında Allahın əmrinə müntəzir olacaq və həmin gün, ya Peyğəmbər, Sənin Rəbbinin ərşini onların başı üstündə 8 mələk daşıyacaqdır. O gün, ey insanlar, siz haqq hesab üçün Rəbbinizin hüzuruna gətiriləcəksiniz. Sizin heç bir sirriniz Allahdan gizli qalmayacaqdır. Əməl dəftəri sağ əlinə verilən kimsə deyəcəkdir. Alın, əməl dəftərimi oxuyun. Mən dünyada ikən, qiyamət günü öz hesabıma yetişəcəyimə möhkəm inanmışdım. Bundan belə o, xoş güzəran içində, yüksək bir cənnətdə olacaqdır. Elə bir cənnət ki, onun meyvələri çox yaxındadır. Möminlər onlardan ayaq üstə olanda da, oturanda da, uzananda da yiyə biləcəklər. Onlara belə deyiləcəkdir. Keçmiş günlərdə etdiyiniz yaxşı əməllər müqabilində yeyin, için. Əməl dəftəri sol əlinə verilən isə deyəcəkdir, kaş əməl dəftərim mənə verilməyəydi. Hesabımın nə olduğunu bilməyəydim. Kaş o ölüm qəti, əbədi olaydı. Bir daha dirilib bu əzabı görməyəydim. Mal dövlətim mənə heç bir fayda vermədi. Allahın əzabını məndən dəf edə bilmədi, mülküm, səltənətim də məhv olub getdi. Allah dərgahından belə bir nida gələcəkdir. Onu tutub qandallayın, sonra da cəhənnəmə atın. Daha sonra onu 70 arşın uzunluğunda zəncirlə bağlayın. Çünki o, böyük olan Allaha inanmırdı. O, özü zəkat vermir, Acizə, kimsə sizə kömək etmir. Xalqda da yoxsulu yedirtməyə rəğbət oyatmırdı.
Bugün, bax burada, onun yaxın bir dostu yoxdur. İrindən başqa bir yeməyi də yoxdur. Onu ancaq günahkarlar yiyər. And içirəm gördüklərinizə və görmədiklərinizə ki, bu Qur'an çox möhtərəm bir elçinin, Cəbrailin, yaxud Mühəmməd əleyhissəlamın Allahın ona nazil etdiyi sözüdür. O şair sözü deyildir. Nə az inanırsınız. O kahin sözü də deyildir. Nə az düşünürsünüz. O aləmlərin Rəbbi tərəfindən nazil edilmişdir. Əgər o, Peyğəmbər özündən bəzi sözlər uydurub bizə isnad etsəydi, biz ondan mütləq şiddətli intiqam alardıq. Sonra onun şah damarını qopardardıq və heç biriniz də bizim əzabımızı ondan dəf edə bilməzdiniz. Şübhəsiz ki, bu Qur'an müttəqilərə bir öyüd nəsihətdir. Ey insanlar! İçərinizdə onu yalan hesab edənlər olduğunu da əlbəttə bilirik. Şübhəsiz ki, bu Qur'an kafirlər üçün bir peşmançılıqdır. Ona inanmadıqlarına görə qiyamət günü böyük zərər çəkəcəklər. Doğrudan da bu Qur'an gerçək bir həqiqətdir. Elə isə, ya Peyğəmbər, sən ulu olan Rəbbinin adını təsbih, müqəddəs tutub, həmd sənayla zikr et.